Elektrik enerjisi təchizatı sxeminin yüksək standartlara cavab verməsi üçün Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Bakı şəhərinin bir sıra ərazilərində həyata keçirəcəyi təmir və təftiş işləri ilə əlaqədar planlı fasilələr olacaq. Qafqaz İnva xəbər verir ki, bu barədə qurumun abonentləri müraciətində qeyd olunur. Fasilələr müddətində kabel xətlərinin sınağı, mühafizə və avtomatika dövrlərinin yoxlanılması, transformator məntəqələrində torpaqlanma qurğularının yoxlanılması və başqa bu kimi profilaktik işlərin görülməsi nəzərdə tutulur. Müraciətdə deyilir ki, yenidən qurma tədbirləri nəticəsində paytaxtın sıx məskunlaşmış ərazilərində təhlükəsizlik tədbirləri və getdikcə artan tələbat nəzərə alınaraq bir sıra işlər görülməkdədir. Bu barədə məlumatları azərişıq.az saytında planlı fasilələr bölməsində ətraflı şəkildə əldə etmək mümkündür. Azərqaz İstehsalat Birliyi vacib məlumat yayıb. Doğru xəbər Azərbaycan bildirir ki, məlumatda deyilir. Yeni çəkilmiş qaz xəttinin mövcud mənbəyə qoşulması, eləcə də qaz kəmərlərinin hava kompressoru vasitəsilə kipliyə sınaq olunması məqsədi ilə mayın 22-si səhər saat 10-dan etibarən Sabunçu və Xəzər rayonlarının bəzi ərazilərinin qaz təchizatı dayandırılacaq. Qeyd olunub ki, qaz təchizatı dayandırılan müddətdə Sabunçu rayonu üzrə Sabunçu və Zabrat qəsəbələrinin, Xəzər rayonu üzrə isə Bina Savxoz adlanan yaşayış ərazisinin bir hissəsinin qaz təchizatında müvəqqəti fasilə olacaq. Yaranacaq müvəqqəti fasiləyə görə Azərqaz İstehsalat Birliyinin rəhbərliyi həmin bölgələrin abonentlərindən üzr istəyir.